Saçları seyrək olduğu üçün, donor zonası seyrək olduğu üçün biz qərar verdik ki, saç həkimi yox, SLP, saç simulyasiyası icra edək. Birinci öncə markerlə SLP olunan layihələrin hamısını nişanlayacaq, xəttləyəcək. Prosedur 2-3 saat ərzində icra olunur və effektivliyi hardasa 4 il, 5 il insanın dərisindən və istifadə olunan boyalardan asılı olaraq effektini saxlayır. Saç simulyasiyası deyilir bu prosedura, scalp micropigmentation. Gördüyünüz kimi tam steril vəziyyətdə hər bir alətlər hamısı bir dəfə istifadə olunur. Hər bir pasiyentə xüsusi sterilizasiyanı, aseptik, antiseptika qaydana riayət olunmaqla yanaşılır. Kiçik invaziv bir prosedurdur. Dəri təbəqəsindən dərin müdaxilə olmur. Hamısı 1-2 mm dərinliyində işlənilir. Nəticə dərhal prosedurdan çıxan kimi qansız, işsiz nəticə görmək olur. Saçlar arası tük effekti verilir dəridə, bu saç seyrəyi olduqda bu prosedurlar icra olunur.